Ümidin ruhu, sonsuz səyahət uzaq dağların ətəyində günəşin ilk şüaları ilə oyandığı, köhnə ənənələrin hələ də ürəklərdə yaşadığı, sanki hər daşın və hər ağacın öz danışdığı qədim bir diyarda Ümidin ruhu, sonsuz səyahət adlı bir nağıl başlanır. Bu diyarın sakinləri üçün hər gün yeni bir başlanğıc, hər axşam isə keçmişin dərslərini xatırladan bir səs idi. Hər kəs həyatın çətinlikləri ilə mübarizə apararkən, ürəklərində gizlənən o incə ümid işığını daima yaşatmağa çalışırdı. Hekayəmizin qəhrəmanı Fərid, kəndin dar-daş küçələrində doğulub böyümüş, uşaqlığından bəri nənəsinin hər kədərin arxasında, hər itkin sonunda yeni bir başlanğıc gizlənir sözlərini dinləyərək böyümüşdü. O, nənəsinin səmimi baxışlarında, atasının əzmkarlığında və kəndin qədim nağıllarında özünü tapmış, həyatın əsl mənasını kəşf etmək arzusu ilə yanmışdı. Lakin son illərdə kənddə yaşanan çətinliklər, iqtisadi sıxıntılar və təbiətin bəzi sərt şəraitləri Fəridin içindəki ümid işığını zəiflətdi. O, özünü təkcə gündəlik işlərin, quraqlığın və kədərin içində itirmiş kimi hiss edirdi. Bir gün Fərid kəndin kənarında yerləşən köhnə, tozlanmış bir evin qarşısında dayanıb, qapının arxasından gələn zəif bir səs eşitdi. O, tərəddüd etmədən qapını açdı və içəri girdikdə, hər küncdə keçmişin və nəsillərin danışdığı, unudulmuş nağılların və hikmətin izlərini tapdı. Evin divarlarında köhnə əlyazmalar və şəkillər asılmışdı. Hər birində insanın həyatında yaşanan sevinc və kədər, uğur və itki, bunların hamısı bir nağıl kimi əks olunurdu. Fərid, evin küncündə tapdığı köhnə bir dəftərə gözləri dikdi. Dəftərin səhifələri saralmış, lakin hər sətir sanki 1000 illik hikməti, hər kədərin arxasında gizlənən ümid notalarını söyləyirdi. O, dəftəri açaraq belə oxudu, qəlbin səsini eşit, çünki o, sənin ən dərin sirrini, həyatın əsl mənasını və gələcəyin ümid dolu notlarını daşıyır. Hər kədər, hər itki, bunlar ruhunun qanadlarıdır. Onları qucaqlayıb, hər anı, hər duyğunu yaşa, çünki həyat sənə hər zaman yenidən doğmağın və ümidlə irəliləməyin imkanını verir. Bu sətirləri oxuyanda Fəridin ruhunda sanki uzun müddətdir qapanan bir qapı açıldı. O, anladı ki, həyatın əsl sirri yalnız maddi zənginlikdə və gündəlik işlərdə deyil, insanın öz içində, qəlbində gizlənmiş, eşidilən o səsdədir. O andan etibarən Fərid öz hissəsini tapmaq üçün səyahətə çıxmağa qərar verdi. Bu, təkcə fiziki bir yolculuq deyildi, həm də ruhunun, qəlbinin dərinliyinə doğru aparan bir meditasiyaya çevrildi. Fərid evdən ayrılaraq kəndin tanınan yollarından uzaqlaşdı və özünü təbiətin qucağına, dağların, meşələrin və çayların arasına buraxdı. Yolda o, ulduzların səmada rəqs etdiyi, quşların nəğmələrinin eşidildiyi, küləyin isə hər kədərin arxasında bir ümid var deyən sədasını hiss edirdi. Hər addımında daşların arasından süzülən günəş işığı ona keçmişin unudulmuş nağıllarını, hər itkinin arxasında doğan yeni başlanğıcların sədasını çatdırırdı. Fərid öz hissəsini dinlədikcə hər çətinliyin, hər kədərin arxasında yeni bir dərs olduğunu, hər itkidən sonra doğan ümidin insan ruhunu necə gücləndirdiyini dərk edirdi. Yolculuğu zamanı Fərid müxtəlif yerlərdə müxtəlif insanlarla və təbiətin möcüzələri ilə rastlaşdı. Bir dəfə uzun və yorucu bir dağ yolunu keçərkən o, sərin bir bulağın kənarında dayanıb, axan suların sədasını dinlədi. Bulağın suyu o qədər şəffaf idi ki, o, öz əksini görərək, hər damla suda 1000 illik hekayələr, hər şırıltıda həyatın sədası var deyə düşündü. Bulağın səsi onun ruhunu dərinləşdirdi və ona biz yalnız öz hissəsimizi dinləsək, həyatın ən böyük sirrini, ümidin və sevginin sədasını kəşf edə bilərik mesajını çatdırdı. Fərid səyahətinə davam edərkən təkcə təbiətin gözəlliklərini kəşf etməklə kifayətlənmədi, o, həm də keçmişin hikmətini daşıyan nəsillərin ötürdüyü hekayələri öyrənmək üçün müxtəlif kəndlərə, şəhərlərə səyahət etdi. Hər bir kəndin, hər bir şəhərin özündə fərqli ənənələri, həyat nağılları və dərs mesajları vardı. O, bir kənddə yaşlı bir qadından eşitdi. Həyat, oğlum, yalnız qazandıqlarımızla ölçülmür. Hər itki, hər kədər sənə yeni başlanğıclar, yeni ümidlər bəxş edər. Biz yalnız ürəyimizin səsini dinləsək, hər çətinliyin arxasında gizlənən dərin hikməti anlaya bilərik. Bu sözlər Fəridin qəlbində yeni bir parıltı oyatdı. O, artıq anladı ki, həyatın mənası təkcə öz içimizdə, qəlbimizin dərinliyində gizlidir. Eyni zamanda biz hər kəsin həyatından, hər kədərin, hər itkin arxasında doğan ümid dolu mesajlardan ilham alaraq öz nağıllarımızı, öz əbədi macəramızı yazırıq. Fərid səyahətindən bir çox çətinliklərlə üz-üzə gəldi. Bəzən uzun, yorucu yollar, bəzən də quraqlıq və təbiətin sərt şəraiti onu sınadı.
Lakin hər dəfə o içindəki səsi dinləyərək, hər çətinliyin arxasında yeni bir ümid, hər kədərin sonunda yeni bir başlanğıc var deyə düşündü və irəlilədi. O, hər bir çətinliyi, hər bir itkiyi öz içindəki güclü səs və ümidlə qarşıladı, həyatın bütün rənglərinin duyğularını birləşdirərək öz nağıllarını yazdı. Nəhayət, uzun və dolu səyahətindən sonra Fərid kəndə qayıtdı. Qayıtdığı zaman o artıq yalnız bir gənc kimi deyil, həm də həyatın sirlərini, keçmişin hikmətini və gələcəyin ümid dolu mesajını daşıyan bir şəxsə çevrilmişdi. Kənd sakinləri onun dəyişmiş ruhunu, dərin baxışlarını və eşitdiyi o səsi dərindən hiss etdilər. Bir axşam kəndin meydanında böyük bir toplanış təşkil olundu. Hər kəs evlərinin pəncərələrindən sızan işığı, ulduzların parlaqlığını və atəşin istiliyini hiss edərək Fəridin danışdığı hekayələri dinləməyə toplandı. Fərid meydanda sakit, lakin güclü bir səs tonu ilə başladı. Əziz dostlar, hər kəsin içində eşidilən o səs həyatın ən böyük sirridir. Biz yalnız öz iç səsimizi dinləsək, hər kədərin, hər itkin arxasında gizlənən dərsi, hər çətinliyin sonunda doğan ümid dolu mesajı anlaya bilərik. Həyat yalnız qazandıqlarımızla deyil, həm də itirdiklərimizdən sonra necə yenidən doğduğumuzla ölçülür. Gəlin, hər çətinliyi sevgi və inamla qarşılayaq və hər kədərin arxasında gizlənən yeni bir başlanğıcın olduğunu xatırlayaq. Bu sözlər meydandakı hər kəsin qəlbində dərin izlər buraxdı. Kəndlilər artıq yalnız gündəlik sıxıntılarla yox, həm də öz hissəsini tapmaq, keçmişin hikmətindən ilham almaq və gələcək üçün ümid dolu addımlar atmaq üçün bir araya gəlməyə başladılar. Məktəblərdə, evlərdə və ictimai toplantılarda Fəridin öyrətdiyi bu dəyərlər geniş yayılmağa başladı. Hər kəs qaranlıq gecələrin sonunda ulduzların parlaqlığı altında öz qəlbindəki səsi dinləyərək həyatın əsl mənasını tapmağa və hər kədərin, hər itkin arxasında doğan yeni ümidin sədasını eşitməyə başladı. Bir neçə ay keçdikcə Fərid öz öyrəndiklərini və səyahət zamanı topladığı hekayələri bir kitab halına gətirməyə qərar verdi. O, Ümidin Ruhu, Sonsuz Səyahət adını verdiyi bu əsərdə yalnız fiziki səyahətini deyil, həm də ruhi, daxili səyahətini, öz hissəsini dinləyərək həyatın bütün rənglərini, duyğularını və notlarını necə bir araya gətirdiyini təsvir etdi. Kitabın hər səhifəsində oxuculara həyatın hər çətinliyinin, hər kədərin arxasında doğan ümidin mesajı xatırlanır, hər itkidən sonra doğan yeni başlanğıcın əhəmiyyəti vurğulanırdı. Kitab nəşr olunanda kənddə və ətraf bölgələrdə böyük maraq oyandı. İnsanlar kitabın hər bir notunda öz həyatlarından bir parça tapır, keçmişin dərslərini mənimsəyir və gələcəyin ümid dolu işığını qəlblərində daşıyırdılar. Məktəblərdə, ictimai toplantılarda və ailə yığıncaqlarında Ümidin Ruhu, Sonsuz Səyahət sətirləri hər kəsə həyatın ən böyük sirrini, öz hissəsini eşitmək, keçmişin hikmətindən və gələcəyin ümidindən ilham almaq xatırladırdı. Beləliklə, bu hekayə yalnız Fəridin fərdi səyahətini və öyrəndiyi dərsləri əks etdirmir, o, həm də bütün bir cəmiyyətin hər kəsin öz içində tapdığı, eşitdiyi və inkişaf etdirdiyi o dərin səsi, həyatın, sevginin və ümidin əbədi melodiyasını ifadə edir. Biz hər kəs qaranlıq gecələrin sonunda, ulduzların parlaqlığı altında öz qəlbimizin səsini dinləyərək, həyatın bütün rənglərinin, duyğularını və notlarını bir araya gətirərək, öz nağıllarımızı və əbədi macəramızı yazırıq. Bu bizim əbədi səyahətimizdir. Hər kədərin, hər itkin arxasında doğan yeni bir ümid, hər çətinliyin sonunda parlaq bir başlanğıc bəxş edən, dərin hikmətin, unudulmuş nağılların və öz hissəsinin əbədi melodiyasını daşıyan nağıldır. Həyatın ən böyük sirri yalnız yaşadığımız anlarda deyil, həm də o anların içində gizlənən dərin səs və ümidlərdədir. Biz yalnız ona qulaq asdıqca, hər kədərin, hər itkin arxasında yeni bir ümid doğar və həyatın əsl mənası, sevgi, inam və ümid bizə əbədi işıq saçar. İndi ulduzların parlaqlığı altında hər kəs öz hissəsini eşitsin, çünki hər addımda, hər dalğanın sədasında, hər qəlbdə doğan o ümid bizim gələcəyimizi daha parlaq və mənalı edəcək. Bu, bizim bütün bir cəmiyyətin və hər kəsin öz içində tapdığı, eşitdiyi və inkişaf etdirdiyi o səsi, həyatın, sevginin və ümidin əbədi melodiyasını ifadə edən əbədi macəramızdır.